Müstəqillik günündə Birləşmiş Ağların dövlət başçısı Azərbaycan prezidenti və xalqını dəfələrlə təbrik edib. Amma geosiyasətdə baş verən, dünyada baş verən prosesləri də nəzərə alsaq, ötən məktublardan bu məktub mətnində hansı əlavələr, hansı yeniliklər oldu, fərq nədən ibarət idi? Məsələni konkretləşdirsək, son dövrdə Şərqi Avropada baş verən münaqişə ilə əlaqədar, yəni Rusiya-Ukrayna münaqişəsi ilə əlaqədar olaraq enerji daşıyıcıları, qaz təchizatı faktiki olaraq Rusiyadan ilin sonuna qədər Avropa İttifaqı istiqamətində dayandırılacaq. Bu mənada sözsüz ki, Azərbaycanın həmi imkanları, həm maraqları, eyni zamanda ABŞ və Avropa İttifaqı ölkələrinin maraqları da Azərbaycana artır. Çünki Azərbaycan imkan verir ki, bu problemi qismən həll etsin. Məsələn, konkret olaraq vurğulanır ki, əgər indi Cənub qaz dəhlizi ilə təxminən ildə 11 milyard kubmetr qaz nəqli nəzərdə tutulursa, bunu 20 milyarda çatdırmaq belə imkanları var. Eyni zamanda həmin məktubda da, yəni bu trans-xəzər əməkdaşlıq məsələsində Orta Asiya, daha doğru dəqiq deysək, Türkmənistan qazını da, eyni zamanda həm də İrandan swap vasitəsilə alınan qazını da 20 milyard kuba çatdırmaq məsələsi gündəmə gəlib. Bir maraqlı cəhət də var. Yəni, bir məsələni də vurulamaq istəyirəm ki, Rusiyanın əlaqədə olaraq hətta bir sıra Avropa İttifaqı üçün, Avropa ölkələri üçün çətinliklər yaranıb logistika məsələsində, ticarət yükdaşma məsələsində. Artıq aprel ayından başlayaraq dünyada ən böyük yükdaşma şirkətləri Rusiya üzərindən əgər əvvəllər bu prosesi həyata keçirirlərsə, artıq onlar Azərbaycandan bu prosesi həyata keçirir. Hətta Çindən göndərilən iki qatar, Qazaxıstan, Aktao, Azərbaycan və Gürcüstan, Rumıniya, Slovakiya bu istiqamətdə artıq hərəkət edib biri, ikincisi də nəzərdə tutulur. Demək istəyirəm ki, bu çox ciddi bir proses baş verir və əslində Rusiya-Ukrayna müharibəsinin yan təsirləri özünü çox ciddi göstərir. Bunun davamı olaraq biz bilirik ki, siz də dəfələrə vurulamasınız verişinizdə Qazaxıstan neftinin daşınması məsələsi var. Orta Asiyadan Türkmənistan neftinin neft məhsullarında daşınması məsələsi məsələn Azərbaycan üzərindən keçəcək. Bu çox ciddi məsələlərdir. Səbir müəllim, daha çox enerji layihələrində Azərbaycanın rolunun artdığını şahid oluruq, amma məktubda digər məqamlar da vurğulandı. Xüsusilə də son günlər bizim üçün önəmli olan Azərbaycan və Ermənistan arasında sülh müqaviləsinin imzalanması məsələsidir. Birləşmiş Ştatlar dəfələrlə vurğulayıb ki, onlar da öz töhfələrini verməyə hazırdılar, amma ötən gün Başnazir Əli Əsədov da açıqladı və söylədi ki, sülh müqaviləsinin imzalanması, hazırlanması üzrə artıq komissiyaların tərkibi də bəllidir. Bununla bağlı prosesi necə dəyərləndirirsiniz? Həm Avropa İttifaqı ölkələrindən kifayət qədər rəylər gəlir ki, dəstəkləmək istəyir, Birləşmiş Ştatlar da eyni mövqeyi sərgiləyir. Amma hələ ki, ortada bir nəticə yoxdur. Hadisələri bir daha göstərir ki, Ermənistan həmi xarici qüvvələrin, həm də diasporanın və daxili siyasi qüvvələrin əlində bir oyuncaq dövlətə çevrilib. Çünki siz doğru xatırlayırsınız, aprel ayının 6-sında artıq razılaşdırılmışdı ki, bu komissiya yaradılsın və komissiya aprelin sonuna qədər faktiki olaraq işə başlasın. Amma nəticə etibarilə Ermənistanın günahından bu komissiya yaradılması məsələsi uzandı. Azərbaycan hərçənd ilkin günlərdən elə elan etdi ki, komissiya artıq hazırdır və işə başlaya bilər. Amma Ermənistan rəhbərliyi bu komissiyanı yaratmadı və yalnız son günlər deməli üstü örtülü, qapalı şəkildə deyir ki, belə bir komissiya yaradılıb, amma onun tərkibi haqqında və başqa əlavə məlumat da verməli. Eyni zamanda nəzərə almaq lazım ki, Avropa İttifaqı bu sülh prosesi ilə əlaqədar olaraq Azərbaycan üçün ən əlverişli, uğurlu platformadır indiki gündə. Çünki Avropa İttifaqı mahiyyət etibarilə böyük və kiçik dövlətlərin maraqlarını təxminən eyni tutur. Yəni, bunun bu təşkilatın özəlliyi, xüsusiyyəti, üstünlüyü bəlkə də onda. Bu mənada Azərbaycan üçün çox əlverişlidir və çalışır ki, Avropa İttifaqı Azərbaycanla Ermənistan öz aralarında, yəni nə Rusiyanın, nə başqa ölkələrin təsiri olmadan öz aralarında bu məsələni çözsünlər və
Ermənistan rəhbərliyi öz xalqının maraqlarına uyğun olaraq, öz xalqının gələcəyini düşünən bir iqtidar olsa, sözsüz ki, Azərbaycanın təqdim etdiyi həmin o 5 prinsiplər üzərində və bu prinsiplərdə ümumiyyətlə beynəlxalq hüquqa tam uyğun prinsiplərdir. Ərazi toxunulmazlığıdır, sərhədlərin tanınmasıdır və s. Və bu məsələdə Avropa İttifaqı çalışır ki, Ermənistanla Azərbaycan öz aralarında danışır. Amma təəssüflər olsun ki, bəzi məqamlarda Amerika diplomatları bu çərçivədən kənara çıxırlar. Məsələn, dəfələrlə Amerika Birləşmiş Ştatları Ermənistandakı səfiri vurulduğu üçün Qarabağ məsələsinin statusu hələ gündəmə gəlməlidir, müzakirə olunmalı və çox təəssüflər olaraq olsun üçün bir gün bundan əvvəl eyni ifadələr işlətmişdi. Sözsüz ki, bu bizə təəssüfisi yaradır ki, Amerika diplomatı bir qədər məktubun ruhuna uyğun olaraq davransa daha düzgün olar. Sağ olun, son fikirləriniz istəyərdik ki, bir ətraflı münasibətinizi bildirəsiniz. Birləşmiş Ştatlar Cənubi Qafqazda marağını artıq gizlətmir. Son vaxtlar bu xüsusilə qeyd olunur. Amma Azərbaycan-Ermənistan münasibətlərinin tənzimlənməsində Avropa İttifaqı daha aktiv görünür bugün. Elə son məktuba bir daha nəzər yetirsək, Biden hesab edir ki, Azərbaycan-Ermənistan arasında diplomatik münasibətlərin yenidən qurulmasında aktiv iştirak edəcək. Bu baxımdan bundan sonra Birləşmiş Ştatların iki ölkə arasında münasibətlərin tənzimlənməsində rolunda hər hansı bir yenilik, bir dəyişiklik görə biləcəyikmi? Sözsüz ki, bu dəyişiklik olacaq. Çünki bu sülh prosesi möhkəmləndikcə Azərbaycanın Trans-Xəzər regionunda və Orta Asiya regionuna həm iqtisadi baxımdan əlaqələr, ticarət əlaqələrinin qurulması, neft məhsullarının daşınması məsələsini bir sıra, yəni hətta mənəvi, tarixi bağlılıq baxımından da maraqları var, imkanları var və bu əlaqələr güclənəcək. Amerika Birləşmiş Ştatları da və Avropa İttifaqı da Böyük Britaniyada heç vaxt bunu gizlətməyib. Bu mənada maraqlıdırlar Azərbaycanın region dövlət kimi güclənməsi, sülh prosesi Ermənistanla başa çatması üçün burada stabillik yaransın və Cənubi Qafqaz dəhlizi var gücü ilə yəni özümüz də görürük ki, Rusiyanın indiki vəziyyəti necədir? Var gücü ilə demək işə düşsün. Bu Avropa İttifaqı üçün də əlverişlidir və Amerika Birləşmiş Ştatlarının gələcəkdə Orta Asiyada daha güclü bir dominant mövqe elde etmək üçün bu çox vacibdir. Çünki həmin regionda çox təlatümlüdür. Bir tərəfdən Əfqanistan, bir tərəfdən Çinin Uyğur vilayətində siyasəti Amerika Birləşmiş Ştatlarına daim narahat edir. Ona görə Amerika Birləşmiş Ştatları çalışırkən Azərbaycanı bu mənada öz tərəfdaşı edərək yəni bu prosesdə aktiv rol oynadığını müşahidə etsinlər. Səbir müəllim, ötən gün yayımlanan xəbərlərdən biri də Litva prezidenti və nümayəndə heyətinin Ermənistana getməsi və orada üzləşdikləri məsələlər idi. Yəni yenə də onları qarşılayarkən Nikol Satqındı kimi vətəndaşlar şüarlar səsləndirirdilər, öz etirazlarını bildirirdilər. Nəzərə alsaq ki, hazırda bununla bağlı Ermənistan cəmiyyətindən də Avropa İttifaqı ölkələrinə böyük bir təzyiq var. Belə olan halda Avropa İttifaqı da açıqlayır ki, biz də töhfəmizi vermək istəyirik, amma Ermənistan cəmiyyətindəki etirazlar fonunda bütün bu proseslərdə hər hansı bir müsbət irəliləyiş ola bilərmi Avropa İttifaqı aspektindən yanaşsa? Çox gözəl sual oldu. Sizin fikrinizə davamı olaraq qeyd edim ki, Ermənistan müxalifəti həm də Litva prezidentinin qaldığı otelin qarşısında belə bir etiraz aksiyası sərgiləyib və bu da ki, sözsüz ki, düşündürücüdür. Nə mənada ki, bu etirazçılar xarici ölkənin prezidentinin hansı davranışına etiraz etmək fikrinə düşüblər. Sözsüz ki, burada Avropa İttifaqının mövqeyindən gedir və açıq hadisələr də onu göstərir ki, Ermənistan müxalifəti birbaşa Rusiya yönümlü müxalifət olaraq Rusiya oliqarxlarının əlində bir oyuncağa çevrilib və onlar da sadəcə olaraq öz xalqlarının maraqlarını güdmürlər. Azərbaycana və Avropa İttifaqına təzyiq istəmək istəyirlər ki, yəni bir amorf, heç də reallığa uyğun olmayan təhlükəsizlik məsələsini gündəmə gətirsinlər. Deməli, Xankəndi və ətraf ərazisində olan erməni əhalisinin belə statusu məsələsi gündəmə gəlsin. Bu da qeyri-reallıq və mən düşünürəm ki, sabah yəni Brüsseldə keçiriləcək o görüşdə bu məsələdə
aydınlıq gətirəcək və Ermənistan da yəni düşünürəm ki, çox çətin vəziyyətə düşəcək ki, əvvəlcə söz verib və sözün də üstündə durmuyor, proses də uzanır. Ermənistan da Rusiyanın əlində bir oyuncağa çevrilir və bu proses də mən düşünürəm sabah müzakirə predmeti olacaq. Yəni sabahki görüşə həm də sülhə məcbur etmə təbii qəbul edirsiniz.